Müğənni Rəqsanə niyə qızını Bakıdan uzaqlaşdırdı? İlhamə Quliyeva Brilliant Dadaşova haqda nələr dedi? Aygün bəylər Azərbaycanı bir dəfəlik tərk etdimi? Müğənninin səhhətində hansı problemləri var? Sevda Yəhiyayevanın sevgilisi kimdir? Müğənni nə zaman gəlinlik deyəcək? Yeganə Azərbaycan bəstəkarlarına yox dedi. Xuraman Şuşalı hansı arzularını etiraf elədi? Abbas Bağırov və Röyanın münasibətləri niyə soyudu? Natəvan Həbibi səhhəti ilə bağlı problemlər yaşayır. Müğənniyə nə oldu? Azəri qızı Günel öz avtomobili ilə həmkarlarından necə fərqləndi? Rüfət Axundov dayısı Yaşar Nurini necə xatırladı? Valla, mən borcumu biliyordum, borc bilirdim və nə bacardım, onu elədim. Manaf Ağayevin hansı mahnısı bədxax qonşularımız tərəfindən uğurlandı? Reklamdır, pis şeydir, yaxşı şeydir, amma erməni tərəfdən olmayaydı. Röya şov məkanda. Müğənni özü haqda eşitdiyi xəbərdən şoka düşdü. Yalandı. Biz özümüz də eşitmişik, şokdaydık. Nadir Qafarzadə həyat yoldaşının hansı arzusunu həyata keçirdi? Dedim tək sən istə. Bəs mən nəyəm və kiməm ki, səni bu istəyi yerinə yetirməyim? Gənc müğənni Günay İbrahimli şəxsi həyatından nələr danışdı? Harada görə bilərlər məni kimdənsə və yaxud da kimdənsə, haradansa keçə bilərəm, bilə bilərlər də. Xarici şou arenalarda yaşananlar, bu və digər xəbərlər şou məkanda.